Göygöl rayonunun Molla Cəlilli kənd sakinləri yırtıcı heyvanların hədəfinə çevrilib. Söhbət ondan gedir ki, kənd ərazisində küçə işıqlandırılması olmaması səbəbindən gecələr yırtıcı heyvanlar kəndə soxulur, bəzən də hətta insanlara belə hücum edir. Sakinlər deyir ki, acınacaqlı durumla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də mövcud problem öz həllini tapmayıb. Bizim şikayetimiz qardaş, bizim bu küçəmizin işıqlanmasından bağlıdır. Yəni işıq olmadığına görə çox fəsadlar çoxlar olur burada. Məsələ oğurluqlar olur. Ondan sonra necə deyim, uşaqlarımız gedib gələ bilmir. Qonşuya getmək istəyən gedə bilmirsən. İt pişik üzü istəyirəm çoxdur burada. Yəni işıqlıq olsa yaxşı olardı. Axşam olan kimi gecə qarışanda vəhşi heyvanlar, yəni çaqqal, tülkü, canavar, hətta məhəlləmizə kimi girirlər. Bəzən əgər çöldə heyvanımız qalıbsa, ona zərər toxundururlar. Yox, qalmayıbsa, uşaqları, məsəl üçün, bəzən suya, selə göndərmək də mümkündür. 800-dən artıq ailənin yaşadığı Molla Cəlilli kəndinin sakinləri deyir ki, gecə qaranlıq küçələrdə tək hərəkət etmək müşkül məsələyə çevrilib. Uzun müddətdir, bu vəziyyətdədir. Yəni bizim bura məskunlaşandan sonra küçələrimiz belə qaranlıqdır. Gecələr çətin çəkirik. Uşaqlar onlayn dərs keçmək üçün internet xəttinə getməlidir. Ona görə də məcbur oluruq. Uşaqları özümüz aparırıq, özümüz gətiririk. Örüş sahəsinin yaxınlığında yerləşdiyi üçün bura hər cür vəhşi heyvan gəlir. Yollarımızın qaranlıq olması bizi çox-çox incidir. Dəfələrlə canavar və digər heyvanların hücumuna məruz qalmışıq. 21-ci əsrdə biz hələ də yollarımıza çıraqla, köhnə dədə-baba adəti ilə çölə çıraqla çıxırıq. Mövcud problemlə bağlı yollandıq Molla Cəlilli kənd bələdiyyəsinə. Məlumatımız var, bilirik. Bax, elə bil, bu yaxınlarda bir illəri əgər vəsaitimiz olarsa, o nəzərdədir ki, biz həmən işıqlandırıq. Ümumiyyətlə, küçələrin heç asında yoxdur. Kənddə yoxdur. Amma yəni vəsaitimiz olan kimi bəli, o deyilən ərazidə işıqlandırmanı təmin edəcəyik. Növbəti ildə onu eləyəcəyik. Görünən odur ki, Molla Cəlilli kəndinin sakinləri daha bir il gözləməli olacaq. Hər halda yırtıcı heyvanlardan qorunmaq üçün əhalinin daha bir il tədbirli olması məsləhətdir.